9 yaşlı ekspert Cəlalımızın seçimi sizi təəccübləndirəcək. Cəlal, hansını seçirsən balam? Mən bunun dadına baxmaq istəyirəm. Çünki burada bananlı fkus var və gilaslı fkus var. Mən o meyvələrdən sevirəm. Sevirsən. Aha, tamam, aç dadına bax. İstəyirəm. Aha. Cəlal, adi şokolad yoxsa yuqu, amma düzünü de. Yoğurt. Yuqu. Eləmi? Sevdinmi? Necədir dadı? Gözəldir. Çox Qəşəng. gözəldir. Xoşuma gəldi. Bəli. Aha. İmmun sistemin güclü olacaq və gün ərzində özünü çox gözəl, enerjili hiss edəcəksən. Nuş olsun balım. Çox sağ ol. Sağ ol. Sağ olun. Paka paka.